Salam əziz YouTube izləyiciləri. Axırı başlaya bildik bunu. Deməli bu gün də sizinlə biz sınaq izahına baxacağıq. Sualların müəllifi yenə Elnur Manapovdur. Müəllifə buradan təşəkkür edirik. Siz də əvvəlcədən sınağı işləyə bilərsiniz. Bunun üçün Telegram kanalımıza atılacaq. Telegram kanal linki də burada qoyulacaq. Videonu bəyəndinizsə bəyən düyməsinə basmağı unutmayın və bizə dəstək olmaq üçün kanalı paylaşa bilərsiniz. Deməli başlayırıq. Birinci sual əməli yazı nömrələrlə bağlıdır. Arayışın yazılma ardıcılığını müəyyən edin. İlk dəfə də görürük bu sualı. Deməli, arayışın yazılma ardıcılığı necə olmalıdır? Fərz edək bu bizim arayışdır. Burada nə yazılır? Arayış. Arayış və burada biraz aşağı sol küncdə ştamp olur. Deməli birinci nə gəlməlidir? 3. Ardınca nə gəlməlidir? Ştamp. 5. Ardıcılıq nə oldu? 3, 5. Sonra nədir? Arayışın məzmunu. Bəli, burada arayışın məzmunu olur. Sonra 2 gələcək. Ondan sonra 4. Arayışın təqdim olunduğu yer. Burada da yazılır. Arayış hansı idarəyə və yaxud ola bilər yazılsın ki, istənilən idarəyə təşkil olmaq. Və sonda da imza və möhür. İmza və möhür deyilə sonda olmalıdır. Gördüyünüz kimi arzılıq nə oldu? Avəndi. 3, 5, 2, 4, 1. Aydındır burada. Keçək növbəti suala. İkinci sualda bizdən nə istəyir? Buradan cavabları yazaq da. Birdə nə oldu? Bir də A oldu da. Sonra görürsən deyirlər ki, bəs yazma. İki də nədir? Deyir, dövlət bayrağımızın üstündəki göy, qırmızı, yaşıl zolaqlar. Onlar hər biri bir məna verdiyi için avtomatik hansı yazı olmalıdır? İdeoqrafik, yəni fikri yazı olmalıdır. İki də nə gedəcək? A. Keçdik üçüncü suala. Üçüncü sual mətnlə bağlıdır. Nədir burada? Bir əsil sənətkar yaşadığı torpağı inşallah həqiqi sevən və uğruna canı fəda edəndir. Hər bir sənətkar öz əsərlərini bu hisslərlə yazmalıdır. Bizim bütün yazılarımıza aiddir. Məsələn, özü faktiki halatda yaşayan. Ha, yaxşı. Gülsün de bu tarafa keçin. Deyim, əsas budur. Səsin bəs eləyir. Bir belə olduğu halda üstündə yaşadığı torpağın haqqını ödəmiş olur. Cəmiyyət də onun əsərlərini oxuyaraq təşəkkürünü dilə gətirir. Bir çox sənətkarlar həqiqəti bu torpaqlardan kənarda axtarmağa çalışdı. Ancaq ondan heç biri aid olub cəmiyyətə ad qazana bilmədi. Demək ki, hər sənətkar öz yaradıcılıq metodunu müəyyən etmək üçün çox çalışmalıdır. Burada ümumiyyətlə metoddan söhbət gedir, getmir. Bunu çıxdıq. Təqliddən uzaq, yaradıcılığında novator olmaq hər bir sənətkarın əsas vəziyyətidir. Xeyr, novator olan yenilikdən də burada söhbət getmir. Sənətkarın əsərləri öz mədəniyyətinin qoxusunu əks etdirməlidir. Bəli, hər bir sənətkar öz mədəniyyətini orada əks etdirir. Məsələn, Xalid Hüseynin Çəpələn Qüsuran romanı məşhurdur. Çünki yaşadığı coğrafiyanın hər bir şeyini özünə əks etdirir deyə. Ona cavab cəbəndidir. Dünyəvi mövzularda əsər yazmaq çox əhəmiyyətlidir. Burada ümumiyyətlə hər hansı bir bədii əsər mövzusuna bağlı söhbət getmir. Özündən əvvəlki sənətkarlardan faydalanmalıdır. Yenə də əgər mən E bəndini götürsəm, onda bu B bəndini harsa bəzi şeylərdə təzad yaradacaq. Deməli, B-ni götürməmişəmsə, B uyğun desə, E heç uyğun deyil. Ona görə də burada nə oldu cavab? 3-də C üzüstürəm. Üzüm ayağınızın altında salxımları ilə. Sonra 4. Mərhəmət bütün məqamlarda intiqamdan yaxşıdır. Cümləsinin xəbərindən əvvəl hansı söz işlənsə, ikinci dərəcəli üzvlərin sayı dəyişməz. Xəbərə baxıram, xəbər nəyə ifadə olunub? Sifətlə ifadə olunub. Sifətin qarşısında mən hansı sözləri işlətsəm, o leksik mənası olmayacaq. Söhbət gedir dərəcə formalaşdıran. Aha. Deməli nədir burada? Daha yaxşıdır. Olduqca yaxşıdır. Bəli. Cavabımız B bəndi. Olar sifətin çoxaltma dərəcəsini formalaşdıracaq. 4-də cavab B. Aha. Sonra keçdik 5-ə. Bu yanda qalın biraz. Gülsün. Gülsün. Düşünəm. Tamam. Verilmiş fikirlərdən biri publisistik üsluba aid edilə bilməz. Publisistik üslub qəzet jurnal dilidir. Anlaşılıq, təsirlilik, müxtəlif mövqe maraqlar, müxtəlif emosiyalar və s. və ilə. Ən əsas elementi isə dilinin maksimum anlaşılığıdır, kütləviliyidir, təsirliyidir. Deməli, bu üslubda standartlaşmış formalardan kənara çıxılmır. Arxaik, leksika və əski sintaktik formalar uzun zaman mühafizə olunur. Bu anlayış yalnız və yalnız aiddir, bəli, rəsmi işgüzar üsluba. Ona görə 5-də cavab A bəndidir. Digərlərinə baxaq. Publisistik üslubun bədii elmi rəsmi üsluba əlaqəsi vardır. Bunu biz üslub bölməsində bir daha sizinlə danışacağıq. Bədii publisistik, elmi publisistik, rəsmi publisistik üslub. Yerə gəlmişək kanalda üslublarla bağlı video var. İzləyə bilərsiniz. Bura qoyacağım linkini. Deməli, bu getdi. Düz doğru fikirdir. Publisistik üslubdan mətbuat dilinə gedən proseslər, ümumxalq dilinə gedən proseslər, yeniləşmələr publisistik üsluba təsir edir. Yadda saxlayın ki, ümumxalq dilinə publisistik üslub bir-birinə qarşılıqlı əlaqədədir. Hansı birinə yenilik olsa, digərinə mütləq təsir edir. Deməli, bu da getdi.
Publistik üslub ifadəsilə yanaşı bəzən mətbuat dili ifadəsidir. Zaten publistika, mətbuat deməkdir elə. Bu üslub çox müxtəlif maraqları, mövqeləri, emosiyaları əks elətdirir. Bu haqda biz danışdıq. Yəni publistik üslub bir marağı cəzb eləyə bilməz. Hər bir şeyə aid olmalıdır. Ona görə E-bəndə səhvdir, doğru cavabımız elə A-imiş. Deməli 6. Biri şəxsi cümlədir. Şəxsi cümlədir ki, ən yaxşı məsələ cümlənin xəbərinə baxmaqdır. Deməli gözləyirdik kim? Biz. Mübtəda fikirləşə bildim. Müəyyən şəxs cümlədir. Adamı pərtələməzlər kim? 8 milyard əhali. Bu nəsidir? Ümumi şəxsi cümlə. Yaşamaq yanmaqdır. Yanmaqdır nə? İşimiz yaşamaq. Bəli, mübtəda da burdadır. Bunlar çıxmışıq zaten. Sonra sizinlə görüşmək, dərdləşmək istəyirlər. Kim? Qeyri-müəyyən şəxs cümlə. Buna çıxdıq. Əkinçinin zəhmətinə qiymət verilməlidir. Qiymət verilməlidir. Bir yerdə götürürəm. Mübtəda fikirləşə bilirəm. Xeyr. Deməli cavabımız nə oldu 6-da? E bəndi oldu. Keçdik 7-yə. Deyir ki, yaxşılığı öyrənməyin yaş həddi yoxdur. Cümləsini ilə bağlı doğru fikirləri müəyyən edin. Tərkibinə ikinci dərəcəli üzvdə işləmişdir. Əvvəl biz nə demişdik? Nə olur o sintaksi varsa təhlil edin. Yoxdur, nə yoxdur? Öyrənməyin həddi. Üçüncü növ yaxşılığı öyrənmək də məsdər tərkibi. Deməli bunlar hamısı birləşirlər. Burada ancaq nə var? Mübtəda və xəbər var. Bu xəbər necə xəbərdir? Suala cavabının predikativ xəbər. Bəli. Deməli tərkibinə ikinci dərəcəli üzvdə işlənib. Görürük ki, bu yoxdur. Bizə doğru fikir lazımdır, bu səhvdir. Sual tələb etməyən cümlə üzvü var. Müəyyən elədik onu. Yalnız qrammatik əsasdan ibarətdir. Bəli, ancaq mübtəda xəbər var. Cümlədə yalnız tabiri əlaqəsi işlənmişdir. Tabisi əlaqəsi var, yox. Mübtəda ilə xəbər arasında hansı əlaqə olacaq? Uzlaşma, öyrənməyin həddi üçüncü növ olduğu üçün. Həm uzlaşma, həm idarə, yaş həddi. Yenə bu da ikinci növdür. Uzlaşma və idarə, yaxşılığı öyrənmək, idarə əlaqəsi. Deməli, bizdə 4 də düz oldu. Həm baş üzvlərdən biri, həm də ikinci dərəcəli üzvlər burada yoxdur. Ona görə cavab 2, 3, 4, A bəndi. 7, A bəndi. Sonra, pula doğru gedən var? Pula doğru gedənlər. Əla, əla. Önünüz suallar asan imiş. 8. Hansı sözlərin deyilişi zamanı qoşa samitlər arasında sait səs tələffüz olunur? Baxaq. Gənic deyirik. Əsir deyirik. Xeyir. Sonra büsüt. Xeyir. Əkiz. Xeyir. Sonra sərit. Xeyir. Hökum. Üzür. Deyirik. Yəni bu aydın məsələdir. Yəni bu biz test yazmışıq. Söz cümlə nə ilə ifadə olunmuşdu? Bayaq danışmışdıq bunları. Söz cümlə nə deyildi? Demişdi ki, tərkibinə ya ara söz olmalıdır, yəni modal söz, xitab ola bilər, ədat ola bilər və nida ola bilər. Burada da bəli nədir? Ədatdır. Deyilənə görə nədir? Ara söz. Deməli, cavabımız burada, yəni modal söz. Burada cavabımız nədir? Təsdiq bildirən ədatla. Əslində, deyilənə görə ara sözdür. Fikrimizə biraz modal söz demək məncə biraz yerinə oturmur. Neçə oldu orada? 8-9-a. 8-9-a. Bura yazıq. 10. Keçin bu tərəfə gəl. Havanın illik nəfəsi bir sözdə hər şeyi yazın gəlişinə xəbər verir. Nöqtələrin yerini aşağıdakilərdən uyğun gələn həmcins üzvləri əlavə edir. Deməli, biz mənada diqqət eləməliyik də. Dağ çaylarının zümzüməsi götürə bilərə? Götürə bilərəm. Qalın buz qatı örtmüş göl məsələ necə bahardan xəbər eləyə bilər? Səhvdir. Qaranquşdan oyan boyan uçması götürə bilərəm. Torbadan qalxan xoş ətir. Bol-bol çılpaq ağac götürə bilmərəm. Cavab nə olur? 1, 3, 4, A bəndi. A bəndi. Sonra 11. Aşağıdakılardan birində dön sürünü. Həm şurada keçmiş zaman, həm də idi səcək. Düşünmək olar, nə demişdik? Hansı sualın şərtində həm dəni görsək? Avtomatik 200-ü düşünə bilərik. Cavab burada nədir? İtirdi, itirdi. Vurğudan asılı olaraq mən bunu iki zamanda düşünə bilərim. Amma şəkil olaraq dəyişməyiz. İstənilən halda bu nədir? Feilin xəbər şəklidir. 11 D variantı. D-dir bu nəsə? Bu D hərfidir. Sonra 12. Tərkibində müraciət nəticə bildirən, lakin cümlə özü olmayan sözlərin işləndiyi cümləni müəyyən edin. Müraciət və nəticə. Müraciət bildirəcək nə? Xitab. Nəticə bildirəndə nə olacaq? Ara söz, modal söz. Aha. Lakin cümlə özü olmayan sözlərin işləndiyi cümləni göstərir. Deməli, burada nə olmalıdır? Aha. Ay qızım, nəhayət gəlib çıxdın. Səhərdən səni gözləyirik. Lakin cümlə özü olmayan sözlərin işləndiyi cümlə.
Buna bir göre. Bildi. Neçe bildin? Yedə hər ikisi var. Yedə yalnız xitab var. Ara söz yoxdur. Dedə həm xitab var, həm ara söz var. Cədə ara söz var, xitab yoxdur. Bədə Azərbaycan. Ha, nəticə. O, nur. Nəd? Yes, müəllimdən səhvdir. Nəysə, Azərbaycan əsgəri xitabdır, üzüm ayağınızın altında. Əlbəttə ki, ara sözdür, amma nəticə ümumiləşdirmə bildirən deyil, təsdiqdir. Ay uşaqlar, bilirəm, görürsünüz. Ay uşaqlar, deməli, xitab da var, həqiqətən ara söz də var, amma o da bizə lazım olan deyil. Ay cəmaat, güman şübhə. Deməli, cavabımız nə olub? Dəvə. Ay Allah, görürsünüz, mən nə əziyyət çəkdim. Bu səhv eləsən, məni burada. Öldürərlər. Sonra deyirlər, Aqil mənim, necə olur bu qədər çox bilirsin? Qorxumla. Şəlalənin suyunun tərkibi bitki ekstratları ilə, məktəb anı olmuram. Yox, şəlalənin suyunun tərkibi, bana nə olsun çəkilişdir? Şəlalənin suyunun tərkibi bitki ekstratları ilə zəngin olduğundan dəri üçün təbii, studiyamıza zəng var. Dəri üçün təbii krem vəzifəsi daşıyır. Şəlalənin üzərindən keçən yol ilə irəliləmək üçün bəzi çətinliklərə sinə gərmək lazımdır. Yol kənarı şimşir ağacların doludur. Dünyanın ən dözümlü ağacına hesab olunan şimşirdən mətbəxtə istifadan taxta qaşıqlar və bəzi ədviyyatlar hazırlanır. Xüsusilə şimşir ağacların kökləri yeriməyə çətinləşdirir. Bu çətinə dözənlər əmirən heç də peşman olmazlar. Burada hansı mətni məzmuna uyğun deyil? Dördüncü cümlə. Bəli, çünki şimşir ağacından danışır. Amma şəlalaya gedən yolla bağlı məsələ qoyulduğu üçün və o gedən yolu çətinləşdirən də məhz o şimşir ağacının kökləridir. Amma ondan qaşıq hazırlanır. Nə hazırlanır? Bu məsələyə heç bir dəxli yoxdur. Deməli, dördüncü cümlə. Deyir ki, əgər o çətinlə dözüb şəlalaya girib baxsa, o gözəlliyi görsən, peşman olmazsa. 13-də C. Gəldik 14-də. Deməli, tünd qara əflərlə fərqləndirilmiş sözlə bağlı cədvəldəki yanlışlıq. Daşlaşır sözüdür. Bəli. Bu maddə yer altında, bu hansı daşlaşmaqdır? Daşa dönmək. Demək, yalandığı nitq hissəsi isim doğrudur. Bizə nə lazımdır? Yanlışlıq. Doğrudur. Quruluşu düzəltməkdir. Bəli, leksik şəkilçi var. Qrammatik şəkilçi var. Bəli, zaman şəkilçi. Leksik şəkilçi bu səhvdir. Çünki birlaşma. Əgər daş atmaq mənasında olsaydı, onu daşla şı götürərdi. Nə yazırlar? Göz. 14 nə oldu? D. Qoyacaq da burada. 14-dür. Gəldi 15-ə. Piri kişi Qaraca qızın Ağca xanına görüşüb dostluq etməsini əsla razı deyil. Nə razı deyildi? Bu deyildi sözünü kim yəqin ayrıca götürmüb də. Bu idinin dırın. Aha. Razı deyildi. Kim? Piri kişi. Piri kişi nəyə razı deyildi? Qaraca qızın dostluq etməsi. Ta buradan bura bağlıdır. Deməli. Bu cümləsində tənə hansı xıma uyğundur? Xəbər, tamamlıq və mübtədə. Cavab, bən. Miqə belə düşsə nə dərdimiz? Hə, hamımız yazarıq. Hamı girər, hə? Yəni, onlar da onu deyirdilər. 16. Ölməz əsərlər müəllifi Mirzə Ələkbər Sabir həmişə xalqının maariflənməsinə çalışmış. Onun gözünü açmağa, haqqını qorumağa cəhd etmiş. Cümləsinin sintaqi təhlilat yanlış fikir. Cəhd etmişdir. Kim? Mirzə Ələkbər Sabir. Hansı Sabir? Ölməz əsərlər. Əsərlər müəllifi. Necə əsər? Ölməz əsərlər müəllifi. Nə cəhd edir? Onun gözünü açmağa, haqqını qorumağa, sonra xalqının maariflənməsinə, bir də xəbər çalışmış. Nəyə çalışıb? Xalqının maariflənməsinə. Nə zaman? Həmişə. Sadə zaman zəfliyi var? Var. Yanlış fikir soruş. Var. Həmciz işlənən bir cümlə özü var. Həmciz işlənən burada təyin var. Bir də təyin qeyri-həmcizdir burada. Tamamlığına xəbər həmcizdir. Bəli. Bu da yanlış fikrimiz buydu. Mübtədən mürəkkəb adlı ifadə olunub. Bəli. Sonra həmciz tamamlıqlar işlənmişdir. Bəli. Nəyə, nəyə, nəyə getdi. Həm sözlə, həm də söz birləşməsi ifadə olan təyinlər var. Bəli. Söz birləşməsi ifadə olan təyin budur. Sözlə ifadə olan təyin budur. Və bu necə təyindir? Qeyri-həmciz təyin. Nə oldu cavab? B bəndi. 16 B bəndi. Fula doğru gedən. Fula doğru. Yox, hep fuldur. 16 B. Sonra 17. Cümlədə hansı duruğu şərhə buraxılır?
Erbab bu sözlere fikir vermeden koşa nokta tire. Ayşak bir dayanın. Bu kimdi? Sual tire diye yavaş yavaş gelen kara giyimli arvadı gösterdi. Demek hansı variantlar indi? Aynen C. Koşa nokta iki tire var, var. İki virgül var. Sual işareti var. Cevap var. Hayır, tamam, iki variant var da görsün. Ne böyle size yaxşılıq. 17 AC. O biraz mübahisəlidir ya. Deyirəm onu mən sonrası. Ha. 18. Şəhərdə əhali Sovet qoşunlarının müdaxiləsinə qarşı müqavimət göstərməyə çalışmış. Nümunəsində buraxılmış əlavələrin yerinə yazıla bilən ifadələri. Şəhərdə, Bakıda, şəhərdə, paytaxtda bunları avtomatik neyini çıxdaş eləməli. Cavabımız nədir burada? 2, 4. Yəni 18-də nə olacaq? Ye bəndi. 18, ye. Sonra 19. Biraz da böyük. Az zana. Yaxşı. Şehir parçasına işlənmiş əvvəl işlənmiş mənə növünü. Məni qanadın üstünə götür. Şəxs. Sonra o yerə götür. İşarə. Toru dişlərimə doğrayım dedim. Ahnı otordan işarə xilas edin. Bəyəndi tədbiri bütün təyini bu işə işarə və şad oldu onlar şəxs. Demək nə oldu? İki şəxs, üç işarə, bir təyini. Haradadır o? C variantı. Bəli. 19 C variantı. 20, 21. Tamam. Devam elə. 20. Nümunələrin birində işlənmişsə hərəkətlə bağlı deyil. Deməli, A bəndində 2 qat artırır. Hərəkətə bağlıdır, hərəkətə bağlıdır. Evin qiyməti oraya gələn, oraya gələn hərəkətə bağlıdır, hərəkətə bağlıdır. C bəndində zərf yoxdur. D bəndində az danışmaq hərəkətə bağlıdır, bağlıdır. İndirin israfçısı burada nəyə bağlıdır? Əşyaya bağlanır. Cavab E. Deməli, zərf həm də nəyə aid ola bilər? Əşyaya aid ola bilər. Yəni cümlədə biz testdə bizə düşsə ki, zərf yalnız hərəkətə aiddir, səhv fikirdir. Onun içində nə qaldı? 18 dəqiqə. 21. Hansı cümlədə? Hansı cümlədə altına xətt çəkmiş söz zərfdir? Ancaq cümlədə zərflik kimi işləmir. Deməli, ya o tərkibin içindədir, ya da yer zərfi filandır, isimləşir. Baxaq, qocalar evinin sakinləri üçün xeyli kitab bağışlar. Burada ümumiyyətlə zərf yoxdur. Altına xətt çəkmiş sözü görsünüz. Xeyr, özümüzdən fərz edək ki, var, hə? Xeyli. Axşamısı bir qədər gözləməli olduq. Burada nədir? Zərfdir və zərflikdir. Zərflikdir. Bir qədər də var. Bəli. Yeni il ərəfəsində məktəbdə maraqlı gecə təşkil olundu. Burada gecənin altında xətt varsa, görürsünüz xətti? O, mənim gözü qocalmış. Amma bu isimdir, zərf deyil. İstedadla yazılan kitab həmişə maraqla oxunur. Budur yəqin. İndi içəri daha aydın görünürdü. Nə aydın görünür? İçəri. Nə sualına cavab verici? Bu nədir? Müftədər. Zərfdir, amma zərflik deyil. Cavab? E bəndi. 22, 23, 24, 25. 22. Yalnız sərbəst və sabit söz birləşmələrindən ibarət olan cümlə. Yəni orada ancaq ya frazoloji birləşmə var, ya da ki söz birləşməsi var. Kitabı diqqətsiz oxumaq vaxt itirməkdir. Vaxt itirmək, bəli. Sərbəst, sabit birləşmək, kitabı oxumaq, sərbəst birləşmə. Cavabımız A. Məsələn, B bəndində yol açır frazoloji birləşmədir. Amma burada həqiqət müstəqildir. C bəndində frazoloji birləşmə yoxdur. D bəndində yenə müstəqil bir söz var. E bəndində frazoloji birləşmə yoxdur. Deməli, 22 nə oldu? A. 23. Qonaqları gecə yola saldı. Cümləsi nöqtələrin yerinə. Hansı söz yazılsa leksinoma uyğun olar. Dünən gecə yola saldılar. Bən. Çünki o belə məna düz gəlməz. Sabah gecə yola saldılar. Yola saldılar. Keçmişdə baş verir bax. Ona görə. Həmişəki o da olmur. Nə oldu 23-də? 24. Harada yaşlılıq varsa orada həyat var. Cümləsi ilə bağlı. Tabili mürəkkəb cümlədir. Bəli, bağlayıcı söz burada. Bağlayıcı vasitələr. 2 dənə bağlayıcı vasitəmiz var. Həm. Sonra nədir burada? İsəli. Niyə şərt şəkildir? Çünki feilə qoşulmur. Bir də bağlayıcı söz var. Bu da nədir? Əvəzlik qəlb. Tabili mürəkkəb cümlədir. Bəli, bunu çıxırıb bizə yanlış fikirlər lazım. Cümlə, baş cümlə əvvəl gəlib, yoxsa
Budaq. Budaq. Hardan bilirəm? Həm bağlayacağız, həm də sayaya görə ki, budaq əvvəl gəlir. Keçməmişiz. Sağ olun. Mən deyirəm, bunlar nə sakitlər. Başla budaq cümlənin bağlanmasına yalnız bağla sözünə istifadə olunur. Səhvdir, iki dənə bağlayıcı vasitə var. Budaq cümlənin tərkibində istər-istəyəcə işlənib, işlənib. Bu da gəl. Cavab? 1, 3, 2, 3 saat olsa evəl. Ha, demişəm və sən... 24. Hə, mətn. Deyir ki, qulaq asın. Radio aparıcıları öz verilişlərini sağlıqla qalın, sizi çox sevirəm, ifadələrlə yekunlaşdırırlar. Bax, bu cümlə insanın qəlbinin sarı simlə toxunur. Üzünü heç vaxt görmədiyin aparıcılar, müğənnilər hamısı eyni ifadəni səsləndirir. Sizi sevirəm. Mən bir aparıcıdan məni sevməsin deyil, öz ana dilinə doğru dürüst veriş aparmasını gözləyirəm. Yuxarıdakı mətnlər nömrələnmiş hansı yerə, hər halda heç bir söz sevgi sözü qədər insanların dilində adiləşməmiş, mənası bu qədər adiləşdirib, dəyərsizləşdirilməmiş. Cümləsi yazılsa, mətnin məzmunu, bütövlüyü tamamlanar. Deməli, bircə dəqiqə. Baxıram. Deməli, sevgi sözü qədər insanların dilinə adiləşməmiş mənası. Sağla qalın, mən sizə operasiyayla yekunlaşdırır. Bax, bu cümlə insan qəlbini, üzünü heç vaxt görmədiyin, aparıcılar, müğənnilər hamısı eyni ifadəsini sevirəm. Hər halda heç bir söz. De bəndə olacaq, bu. De, de. Bura oturur. Çünki, bax, burada, bu, bəli, burdan sonra, bundan sonra yeni fikir gəlir də, bəli, bu burada, bu bura yazılsa, mətn arasındakı rabitə pozulmaz. Belə, fulla, 1, 2, full yazanlar, 1, 2, 3, 4, hə, bir səhif olanlar. 1, 2, 3, 4, 5, 6, 7, 8, 2 səhif olanlar. 1, 2, 3, 4, 5, düz olmayanlar. Belə, deməli, əziz oda, bizi izlədiyiniz üçün, dostlara çəkimi dedim, nəsə ad çəkimi, bizi izlədiyiniz üçün hər kəsə təşəkkür edirəm, bizi izləmədə qalın. Bəyənməyi unutmayın, əgər bəyəndisə təbii ki, bəyənməyi unutmayın, kanalımızı paylaşmaqla ətrafdakılarınıza dilim açılsın. Ətrafdakılarınıza söyləməklə bizə dəstək olmuş ola bilərsiniz. Hər birinizə təşəkkür edirəm, sağ olun.